Demek ki, ben Sevil Hanım, Metropoliten haqqında bütün sosial şəbəqələrdə mənim iştirakım olubdur və bütün sosial şəbəqələrdə hər bir şey tədbir olaraq görülübdür, verilibdir. Lakin bu vaxtlar ərzində, oktyabr ayından Daxili İşlər Nazirliyinə, Cənab Vilayət Eyvazova, Respublika Prokurorluğuna, Azərbaycan Respublika Prokurorluğuna müraciət olunubdur. Korrupsiyaya hətta tədbir görülməyib, korrupsiyaya qədər müraciət olunub. Hörmətli Prezidentim, Cənab Prezidentə, Mehriban xanıma ərizələrimlə, şikayət ərizələrimlə müraciət olunub. Lakin bu vaxta qədər heç bir tədbir görülməyib, heç nə də baxılmayıb. Demək, oktyabr ayının 1-dən müqavilə bağlanıb Tais EKV şirkəti MMC ilə bağlı mənə haqsız olaraq işdən çıxarılmışam. Mənə şəkil göstəriblər, sonradan mən güya yatmışam. Mən burada yatmayaraq, ayağım əlim suyda olaraq, at yerinə, eşek yerinə, səhərə yaxın saat 4-də, həm də oralar kraskalanmışdı, iyi məni tutmuşdu, özləri də bilir ki, mənim təzyiqim və mənim ürəyim ağrıyırdı. Bu tərzdə mən oturaraq, mənim kənardan Pərvanə İsmailova, Ulduz metrosunda dijurni reis Pərvanə İsmailova mənim şəkilimi çəkib, Vasif menicirlə əlbir olub, bir ortalığa bir sübut gətirib, insanlıq ölübdür də, burada insanlıq ölüb. Gəlib mənə deyə bilməzdim ki, Sevil xanım, narahatsız mı, təcili yardım mı çağırım? O da olmadı. Demək, bunlar burada bir qurum yaradıblar özləri üçün. Pərvanə İsmailova demişkən, kaftarları Ulduz metrosundan, metropolitenindən çəkən. Niyə bunlara cavan qız lazımdır? Nəyə görə cavan qızlar? Niyə kaftar olmayacaqsınız? Yox, yaşlaşmayasınız, mənə çox maraqlıdır. Demək, sentyabrın 30-u müqavilə bitibdir, sentyabrın 30-u 2022-ci ildə. Oktyabrın 1-i inşaatçılara məni çağırdı Vasif menicir, Tais EKV MMC-nin şirkətinin Vasif menicir ki, Sevil xanım, oktyabrın 1-i ta ki, yanvarın 1-nə qədər sizinlə müqaviləm olacaqdır. Sonra mənə çıxardır ki, bəs bu şəkildən ki, sən yatmışsan, sən Allah gedib orada heç kimlə söz söhbətin olmasın. Əstağfurullah, mən niyə orada dava eləyirəm, niyə şav eləyirəm, hamımız fəhləyik. Mən orada fəhləliyimlə, mənliyimlə, şəxsiyyətimlə, qürurumla, mən iki evlat böyüdürəm cəmiyyətə. Mən cəmiyyətə belə evlat böyüdürəm də, cəmiyyətə belə bir evlat verim. Nədir, nədir, getmişəm, sədrin binasında hərəkət xidməti var İlxan Məmmədovun yanına. Mənim orada şikayətim olanda sən demə, məndən öncə iki nəfər şikayət edib. Bir, orada hicablı namaz qılan bir xanım var, Elduzə xanım. Mətanət xanım var, növbəçi rəis. Məndən öncə şikayət edib ki, Pərvanə İsmailovanın əlinə yığılmışıq boğaza. İndi özləri bilər, öz şəxsi işdi metropolitenin işçilərdir. Mən də xadiməsiyəm, Tais EKV şirkətinin, fəhləsiyəm. Getmişəm hərəkət xidməni, bəs bir aydın məsələdir, getdi. Ayın 3-ü gəlibdir, orada iclas keçirilibdir. Halbuki iclas keçiriləndə kimlər ki şikayət edib, o şikayətə heç baxılmadı. Aydın məsələ, demişkəndə elə çıxıb getdi. Ayın 4-ü günü bir də gördüm ki, Vasif menecer mənə kimin əlindənsə zəng elətdirib ki, bəs Sevil xanıma deyin, işə gəlməsin. Dedim, yəqin haradasa bir mənə izahat vermə, almadan daha doğrusu, bir məndən bildiriş bilinmədən, bunlar nəyin əsasında mənə deyir ki, işə gəlmə. Özə müqavilə də bağlamışam, yanvarın 1-nə qədər. Mən inanmadım, mən 4-ü günü işə gəldim, rəsmən məni, əynimi dəyişmişəm, işə başlamaq istəyəndə məni polisdən rəsmən məni maşına otuzdurub, qovdular işdən. Bir dənə axır ki, ayın 6-sı getmişəm, kadrlar şöbəsini, Tais EKV şirkətinin Abdullah müəllimin yanına. Abdullah müəllim, bəs nə məsələdir? Mən nəyə görə işdən çıxarılıram? Oktyabrın 1-i 22-ci ildə, yanvarın 23-cü ilinə qədər mən müqavilə bağlamışam. Bəs Sevil xanım, siz yatmışsınız. Dedim, yaxşı, bu əlinizdə şəkil oturursunuz. Bir dənə məndən bir nöqsan tapmamışsınız. At yerinə, eşek yerinə, iki nəfərin yerinə məni işlətmişsiniz. 413 manat maaşı hər gecə, hər gecə. Lazım olanda bravo ilə müqavilə bağlamışsınız. Bravo da aparı fəhləni işlədirsiniz. O pulu qoyursunuz cibrizə. Veysel oğlu Məhəmmədli də aparı fəhləni işlədirsiniz. O pulu qoyursunuz cibrizə. Metropolitenin fəhləyə işini verirsiniz. Həmin fəhlələr bravo, metropolitendə işləməlidir. Bəli, metroda işləyə metropoliten. Niyə? Rafael müəllimin bağında, 4 milyonluq bağında fəhlələr azmı gedib işləyib? Əlimdə mənim faktlarım var, disklərim var, mənim yazılarım var. Nə qədər fəhlələri aparıb at yerinə, eşek yerinə işlədi, aç, sus, axır fəhlələr dillənir. Güya bəhanə edir ki, təmizləməmsən, təmizləməmsən, 2 gün, 3 gün, 4 gün axır fəhlələr qazımızdan ölürük. Axır hanından hana, axır fəhlələri bıraxırlar. Bax, fəhlələrin başında belə oynacırlar. Gedirlər orada, burada özlərinə şirkətin içində şirkət qururlar. Metropolitenin işçilərinin, metronun maaşını verirlər, amma kənarda işləyən işçilərin pullarını vermirlər. Ateş şəkildə işlədirlər. Mənim özümlə Məhəmmədliyə getmişəm, Veysel oğluna. Yasamanda bravo açılmışdı, müqavilə bağlanmışdı. Hətta orada aparıb işlədiblər. Bunlar
fəhləyə bir aciz kimi qul, fəhlə köləsi olmuşuq biz bunlara. Amma qara kresloda oturub siz bu günləri fəhlənin pulunu, fəhlənin maaşını çörək qazanırsınız. Korrupsiya, Daxili İşlər Nazirliyi, hörmətli prokuratura, Respublika prokurorluğu, mən əlimdə subutlarla şikayət ərizələrindən sizə müraciət eləmişəm. Niyə sistemdə 800 nəfər taksi şirkətində metroda 800 nəfər işçi var, amma 250 işçi çıxır. Demək bunlar evdə otura-otura maaş yiyirlər. 250 şəxsən lazım olan yerdə, baxın, yazılıb burada. Hər ikinizə razıyam. Biz necə ki işləyirik, əziyyət çəkirik, eləcə də haqqımıza düşən pulu versinlər. Xahiş edirəm. Sevil xanım, təşəkkür edirəm. Mən hətta nədir, 2 yaşlı uşaq, tək ana, bunların ixtiyarı yoxdur məni işdən qovalar. Çünki mənim kirəm yox, gəlir mənbəyim yox. Mənim bir dənə işlədiyim o fəhləlikdir, oxumuş diplomlu qadın. Mən bu günləri fəhləliyi seçdim, niyə evladlarıma görə? Başa düşürsünüz, mənliyimlə, şəxsiyyətimlə, qürurumla. Oturub, mən halal çörəyimi, onu da mənə çox gördünüz. O süpürgəni də mənə çox gördünüz. Allah o süpürgəni sizlərə nəsib eləsin. Məhkəməyə müraciət eləmişsinizmi? Məhkəməyə müraciət eləmişəm. 23 yanvar, üzümüzə gələn birinci günü, 23 yanvar 2023-cü ildə 10:45-də Nərimanov rayonunda məhkəmə olacaq. Səhər 10:45-də 23 yanvar. Bütün kim nümayəndələri xahiş edirəm. Hər birinizi dəvət edirəm. Bu birinci gün 23 yanvar 10:45-də məhkəmədə iştirak eləmək və baxın görün nə qədər haqsızlıqlar var. Hörmətli prezidentim, cənab İlham Əliyev, hər dəfə televiziyada müraciət edirsiniz ki, ana və bacılarım, mən də sizin bir bacınız, mən sevin. Sizə müraciət edərək deyirəm, bu günləri mənim qızımın gözü bərbat günündədir. Mən 1250 manat pul tapa bilmirəm ki, mən uşağımın gözünü əməliyyat elətdirim. İşləmirəm, tək qadın, 2 az yaşlı. Bəs bu boyda cəmiyyətdə biz tək bayrağımız, 3 rəngi olan, rəmzi olan Azərbaycanda biz yeriyirik, yürüyürük. Mən buranın vətəndaşıyam. Mən sizdən çox hörmətlə xahiş edirəm, mən sizə güvənirəm, hörmətli Mehriban xanım. Sizlərə müraciət edirəm, siz valideynsiniz, bir böyümüz kimi. Xahiş edirəm taksi şirkəti haqqında bir baxın, tədbir görün. Metropolitendə şirkətin içində şirkət qurublar. Baxın görün sistemdə 800 nəfər işçi var, adı gedir, amma 250 nəfər işçi orada olmur. Baxın, göstərirəm. Nə qədər siz, işçilər bu, narazıdırlar. Bu korrupsiya faktları ilə bağlı prokurorluğa müraciət etmişsiniz? Prokurorluğa müraciət eləmişəm, korrupsiyaya müraciət eləmişəm. Daxili İşlər Nazirliyinə bəli müraciət eləmişəm. Hətta Prezident Administrasiyasında ərizələrimlə mən müraciət eləmişəm. Pərvanə İsmailova, metropolitenin işçisi ola-ola, taş şirkətində nə ixtiyarı var? Oturur durur millətin şəklini çəkir, şantaj eləyir. Nə səbəbə görə? Hal-hazırda qəbula girmək istəyirsinizmi? Qəbula girmək istəyirəm. Qəbul eləsinlər, dəqiqliyi ilə də müraciət eləyirəm. Və xahiş edirəm sizdən, nömrəmi deyirəm. 055-342-6930. Mən Sevil. Şəxsən özümə aiddir bu nömrə. Xahiş edirəm dövlət qurumlarından və sizdən rica edirəm. Bu pullar alınsın, mən uşağımın gözünə əməliyyat edirəm. Mən bu dəqiqə çörək pulum yoxdur. Əgər belədirsə, elə hürmət olum çıxım gedim Azərbaycan vətəndaşlığından başqa bir dövlətə, qoy o dövlətdə süpürgəçi işləyirəm, hörmətim olur. Burada süpürgəçi iş yoxdur, burada süpürgəçiyə hörmət yoxdur. Mən çox üzr istəyirəm. Dəfələrlə dönə-dönə aqsaqqal deyilənlərə, hərçən ki Abdullah müəllim aqsaqqal deyib qanı qanla yumazlar, qanı su ilə yuarlar Sevil xanım. Mənə aldatmaq istədiniz. Bu günləri sizin kimi aqsaqqallardan cəmiyyət örnəyi alır. Əfsuslar olsun ki, siz aqsaqqal olaraq bir cəmiyyətə bir bilmirəm nə olaraq, bilmirəm mən sizin haqqınızda nə deyim ki, siz bu aqsaqqallığınızı nə isə qoy qalsın mənim ki məndə. Mən çox xahiş edirəm, rica edirəm. Mənim pulum alınsın, uşağımın gözünə əməliyyat elətdirin, mən evimin əşyalarını başlamışam satmağa, mənim çörək pulum yoxdur, mənim bu dəqiqə iş qurumum yoxdur ki, mən işləyim. Leyla xanım, mən də sizin bir itiniz başıma dönüm, mən bibin, sizə müraciət edirəm.